Sabir Mehmetzade, Ağ Cüce, Qara Cüce. Cüce dedi cüceye, gəl bir çıxaq küçəyə, gedib gəzək şəhəri, sonra qayıda geri. Anamız da işlədi. Ağ cücə ona dedi, anamdan qorxuram mən, tapşırıb çıxma evdən, görüb eləsə əgər, yaxşı mənə nə deyər? Qara cücə dilləndi, gizlincə geçsək heç kəs bizi görüb eləməz. Ağ cücə qorxa-qorxa, döyküb baxa-baxa, dedi, yaxşı, gəl gedək, anamız gələnə dək, qayıdaq evimizə, bir söz deməsin bizə. Ağ cücə, qara cücə, iki avara cücə, tezcə girib qol-qola, birgə düşdülər yola. Ağ cücə, qara cücə, gəlib çatdı şəhərə, yaraşıqlı bir yerə, birdən lovğalanaraq. Qara cücə dedi, bax, tramvaydı o gedən, anamla minmişəm mən. Tez ol, yeyin tərpənək, durma, qaçıb tez minək. Razı oldu ağ cücə. Birazca qorxaq cücə, yerindən tərpəndi tez, tramvaya mindi tez. Qara cücə də mindi, hər ikisi sevindi. Ağ cücə dedi, ay, ay, nə yaxşıdır tramvay, dilləndi qara cücə. Çox yaxşıdır, bəs necə, nə görmüsən ki hələ, evdən çıxmırsan çölə, şəhərdə nələr yoxdur, görməli şeylər çoxdur, gedib baxmışam hərdən. Hinduşka gəldi birdən, bilet alın, dedi siz. Pulu hardan alaq biz, dedi ona ağ cücə, utandı qorxaq cücə. Bizim pulumuz yoxdur, qoyun gedək konduktor. Hinduşka dedi, çətin, biletsiz getmək nədir? Siz hələ bir dayanın, hanı, hanı qaz hanı, onu tapın gətirin. Qoy cərimə eləsin, analarına desin. Ağ cücə, qara cücə, iki avara cücə, pozub qayda qanunu, qaraldıblar qanımı. Ağ cücə fikrə getdi. Bizim işimiz bitdi. Qaz fit çalıb tez gəldi. Qara cücə kövrəldi. Əmi, dəyməyin bizə, ötürün evimizə, danlamayın, döyməyin, anamıza deməyin. Lap özündən çıxdı qaz. Sizi buraxmaq olmaz. Heç əl ayaq açmayın, heç yana da qaçmayın. Ağ cücə, qara cücə, iki avara cücə yalvardı neçə dəfə. Buraxın gedək evə. Cücələrə qaz dedi, İndiki iş belədir. Sözünüzə baxıram, bir şərtlə buraxıram. Bundan sonra bir də siz ananızdan xəbərsiz çıxmazsınız şəhərə. Getməzsiniz heç yerə. Sevindi qorxaq cücə. Yaxşı, dedi ağ cücə. Anamızdan xəbərsiz heç yana getmərik biz. Tezcə verib əl-ələ, səkinin üstü ilə ağ cücə, qara cücə, İki avara cücə, qol qanad aça-aça, yolları qaça-qaça, evlərinə qayıtdı, nağıl da sona çatdı. Dinlədiyimiz bu gözəl nağıl poemanın müəllifi şair Sabir Məmmədzadədir. İndi unudulmuş şair, halbuki o, bu haqsızlığa layiq olmayan insan idi. Sabir Məmmədzadə Mirbəşir, indiki Tərtər rayonunda doğulmuşdu.
Azərbaycan Dövlət Universitetinin kitabxanasılıq fakültəsini bitirmişdi. Ömrünün sonuna qədər Mirzə Fətəli Axundov adına Respublika kitabxanasında çalışmışdı. 50-ci illərdə Azərbaycan Gəncləri qəzetində dərc olunan Əsgər Qaşığı və Mən adlı şeiri ilə məşhurlaşmışdı. Sabir Məmmədzadə son dərəcədə təvazökar bir insan idi. 70-80-ci illərdə tanınan uşaq şairi olmasına baxmayaraq, heç vaxt özünü büruzə verməzdi. İstəyirdi ki, normal yaşayış şəraiti olsun və anasını Mirbəşirdən yanına gətirsin. Lakin cəhdləri mümkün olmurdu və o, Sovet vətəndaşlığından imtina etmək məqsədi ilə Çexoslovakiya səfirliyinə müraciət edir. Təsəvvürünüzə gətirin, gənc şair, ali təhsilli mütəxəssis, ev eşiksizdir və Sovet ideologiyasından narazıdır. Sabir Məmmədzadənin qara günləri bundan sonra başlayır. Yazıçılar İttifaqına göstəriş verilir ki, Sabir Məmmədzadəni üz qəbul etməsinlər. Sabir Məmmədzadənin cəmi 2 şeirlər kitabı nəşr olunmuşdur. Bunlardan biri bayaq dinlədiyimiz Ağ cücə, Qara cücə şeirlər poeması olan kitabdır. Digəri isə Arı balaları Birincə və Şirincə adlı kitabıdır. Kitabda uşaqlara həsr elədiyi nağıllar, poemalar və uşaq şeirləri öz əksini tapmışdır.